gedir. 25 min manata. Sabunçuda yerləşir. Keçidin yanından Koroğlu istiqamət gedəndən oradan hardasa 5-6 dəqiqə piyada yolu var. Allahın hər kəsə salamı olsun və evi olmayanlara Allah ev getirsin inşallah. İlahi amin. Yekamlar bugünkü sizə təqdimat edəcək bu evi inşallah. Hazırda gördüyünüz bax bura mətbəximizdir bizim. Burada da bir dənə otağımız var və otağımızın pəncərəsi də bax oradadır. Bu da bizim bir dənə var. Otağımız. Onun da dim divarları hal-hazırda bax gördüyünüz kimi qalındır divar. Bu da hazırda ikinci mərtəbəmizdir. İkinci mərtəbəmizin də yuxarıda iki dənə otağımız var. Bu da bizim dördüncü otağıdır. Belə dördüncü otaqdır, pəncərəsi var. Sanitar qovşağımız da çöldə yerləşir hazırda. 4 otaq, 2 mərtəbəli evdən söhbət gedir. Düzdür, müəyyən otaqlar var ki, təmirə ehtiyac var, amma bugünkü gündə 25 min ilkin ödənişlə 40 min manata, nağd isə 35 min manatdır. Qazımız, suyumuz, işığımız hamısı